Dediğim kimi, insanların rahat yaşaması, meşruluğun təmin olunması esas hedefdir ve bu istiqamette de biz işimizi qurmağa çalışırız. Mingəçevirlər için en esas problemlerden biri işsizlik meselesidir, biz bunu bilirik. Ölkə başçının Mingəçevirə səfəri zamanı, mən birbaşa ölkə prezidentinə müraciət elədim ki, Mingəçevirdə əhalinin məşğulluq probleminin həll olmasına köməkliyə ehtiyac var. Cənab prezidentin tapşırığı əsasında hal-hazırda istilik elektrik stansiyasının ərazisində yeni stansiyanın tikintisinə başlanılır. İlin sonuna qədər bu işlər başlanılacaq. Köhnə regional zavodunun bazasında ərazisində yeni müəssisələrin tikintisinə artıq başlanılıb, orada artıq işlərə başlanılıb. Keçmiş Şərifi zavodunun ərazisində Mingəçevir Dövlət Universiteti üçün kampus tikili yeni korpusların tikintisinə artıq başlanılır. Bütün bunlar əlbəttə ki, yeni iş yerlərinin insanlarımız üçün ölkə prezidentinin tapşırığı əsasında yeni iş yerlərinin açılmasına səbəb olacaq. Eyni zamanda cənab prezidentin tapşırığı əsasında Mingəçevir su anbarı ətrafında turizm infrastrukturunun yaradılması istiqamətində işlərə başlanılıbdır. Bu günlərdə Şəhər Salma Arxitektura Komitəsinin sədri Mingəçevirdə oldu. Biz onunla birlikdə baxmışıq. Onlar o ərazinin turizm potensialının artırılması üçün artıq layihənin işlənməsinə başlayıblar. Mingəçevirdə əhalinin təbii ki, məşğulluğun təminatında təkcə dövlət orqanları yox, yerli icra hakimiyyətləri də müəyyən mənada iştirak eləməlidirlər. Bununla bağlı biz daima sahibkarlarla iş aparırıq, iş adamları ilə iş aparırıq. Kənardakı iş adamlarını dəvət edirik ki, Mingəçevirdə yeni istehsal, emal, xidmət müəssisələri yaratsınlar. Yerli sahibkarlara dəstək oluruq onların layihələrinin reallaşması üçün. Təkcə son 3 ildə 700-ə yaxın belə bizim dəstəyimizlə sahibkarlığa yaratdığımız şəraitlə belə iş yerləri yaradılıbdır. Və bugün də artıq təklif olunan layihələr var. Biz onların reallaşmasına maksimum dəstək göstəririk ki, həm Mingəçevir üçün yaradılan layiqli layihələrlə binalar tikilsin. Eyni zamanda əlbəttə ki, orada insanlarımızın məşğulluq məsələsinə köməklik göstərilsin. Mingəçevirdə dediyimiz kimi, hələ də bizdə infrastruktur layihələrinin icrası istiqamətində bilirsiniz ki, yeni içməli su xətti və işlər aparılıb, tamamilə başa çatdırılıb, əhali tam şəkildə təmin olunur. Elektrik enerjisi ilə təminatda 100% təminat var. Qazla təminatda 100% təminat var, heç bir problem yoxdur. İndi yeganə bizdə kanalizasiya sisteminin yenilənməsi istiqamətində işlər aparılır. Hamınız bilirsiniz ki, ötən əsrin 50-60-cı illərində 70 min əhali üçün nəzərdə tutulan bu kanalizasiya sistemi bugün Mingəçevirdə məcburi köçkünlərlə birlikdə 120 mindən artıq əhali yaşayır. Artıq bu sistemin yenilənməyə ehtiyacı var idi və ölkə başçısının tapşırığı ilə dövlət proqramına daxil olunub və bu iş aparılır. Artıq işlərin 80%-ə yaxını görülübdür. Lakin işlər davam edir. Əlbəttə ki, bu müəyyən narahatçılıqlar törədir. Çünki yeni sistemin yaranması üçün asfalt mütləq qazılmalıdır, qazılır. Borular əvəzlənir, dəyişdirilir. Və əlbəttə asfalt örtüyünün bərpası keyfiyyətli şəkildə aparılmalıdır ki, insanlara əlavə narahatçılıq gətirilməsin. Bizim də həmin Azərsuyun rəhbərliyi ilə, az ki, bu işə görürlər, həyata keçirirlər. Onların podrası təşkilatların rəhbərləri ilə daima görüşlərimiz olur. Bir mənalı tələbimiz budur. Qazılmış asfalt tam keyfiyyətlə əvvəlki vəziyyətinə gətirilməsi üçün bərpa olunmalıdır. Yəqin ki, şahid olursunuz, bəzi ərazilərdə 2-3 dəfə qazıb bərpa edirlər, çünki keyfiyyət bizi qani eləmir və bizim tələbimiz əsasında yenidən asfalt örtüyünün qazıb yenidən bərpası üçün, yəni əmin təşkilat tərəfindən işlər aparılır. Mingəçevir üçün xarakterik olan qalan davuzu problemlərdən biri istilik sisteminin bərpasıdır yaşayış binalarında. Bununla da bağlı bizim müvafiq dövlət qurumlarına müraciətlərimiz var. Biz hətta keçmiş qazanxanaların bərpa planını işləyib hazırlamışıq və bu bərpa planına uyğun olaraq artıq dövlət orqanlarına təkliflərimiz gedib və tam şəkildə biz hazırıq. O bərpası üçün əlbəttə ki, dövlət tərəfindən vəsait ayrılacaq Azərbaycan təhsilata və mərhələ-mərhələ qazanxanaların bərpası istiqamətində iş aparılacaq. Dediyim odur ki, Mingəçevirlərin narahat edən bütün problemlər diqqət mərkəzimizdədir və müvafiq qurumlarla bizim işimiz davam edir.
biz eminiz ki ülke başçının təbii ki dikkati qayrısı sayesinde yerde kalan problemler de öz sərini tapacak. Bayra bu əraziyə baxış edib görürsünüz yəqin Mingəçevir üçün ciddi bir problemə çevrilmişdi ki suvarma sistemi ləğv olunmuşdu bu şəhərdən. İsmaili su xətti çəkiləndə suvarma xətləri ləğv olmuşdu. Öz gücümüzlə bizim idarə müəssisə təşkilatların birgə köməkliyi ilə Mingəçevirdə demək olar əksər əraziləri biz öz texniki suyumuzla təmin etmişik. Bugün demək olar o problem əksər əsasən yoxdur. Yəni yaşıllıqlarımız texniki suyla suvarılır. Mingəçevirlər üçün ciddi problemlərdən biri sağ sahildəki üst qəzalı binanın məsələsidir. Bizim müvafiq dövlət qurumlarına müraciətimizdən sonra onlar üçün yeni bir bina tikilib, inşa edilib, artıq binaya köçmə rəfəsindədir insanlar, tam bina hazır vəziyyətdədir. Şəhid ailələri, qazilərin mənzillə təmin olunması üçün yenə biz tərəfdən müvafiq qurumlara müraciətlər olundu və artıq 72 mənzillə bir binada işlər yekunlaşmağa doğrudur. Biləsiniz, o bina birbaşa şəhid, növbədə dayanan şəhid ailələri, qazilər üçündür. Biz bildik ki, növbədə hələ digər sayda biraz çoxdur. Yeni ikinci binanın tikintisi üçün biz artıq yer ayırmışıq, təklif eləmişik. O binada tikiləndən sonra növbədə olan şəhid ailələri, qazilərimizin ailələri orada mənzillə təmin olunacaqlar. Bir sözlə, bu ilin planında da yaşayış binalarının təmiri, məhəllələrin, nümunəvi məhəllələrin yaradılması, işıqlanma sisteminin qurulması, küçələrin asfaltlanması, yeni istirahət köşələrinin yaranması istiqamətində planımız müəyyənləşdirilibdir. Düzdür, biraz ləngimələr var, səbəb hamıya məlum olmalıdır. İndi dövlət tərəfindən ayrılan vəsaitin xərclənməsi üçün çox ciddi bir mexanizm qurulubdur. Şəffaflığın təmini üçün, düzgünlüyün təmin olunması üçün, ədalətliyin təmin olunması üçün İndi tender prosesləri aparılır. Bu iş yekunlaşmağa doğrudur. Görəcəksiniz ki, bu ilin planında yenə həmin işləri biz davam elətdirəcəyik. Məqsədimiz birdir, insanlarımız məşğulluğu təmin olsun, insanlarımız rahat yaşasınlar, rahat istirahat etmək imkanlarına malik olsunlar. Bax, bu görüşləri keçirməkdən məqsədimiz aparılan bu işlərə sizin də münasibətinizi öyrənmək və əlbəttə ki, sizi narahat edən problemləri öyrənmək, təkliflərinizi öyrənməkdən ibarətdir. Ona görə burada sərbəst mikrofon qoyulub görürsünüz. Çox xahiş edirəm. Kimin sözü varsa mikrofona yaxınlaşsın. Özünü təqdim eləməklə onunla rahat edən problemləri bildirsin. Bizim məqsədimiz, təkrarən deyirəm, sizləri dinləmək, sizin rahat edən problemləri öyrənərək siz həllinə nail olmaqdan ibarətdir. Xoş gəlmişsiniz. Səfa gəlmişsiniz. Yaxşı olar ki, elə bu görüşlər belə gözəl ənənədir. Evet. Cəmaat öz dərdini bir başa icra başçısına deyir, icra başçısına cəmaatı bir başa işidir. Bu yaxşı ənənəni həmsə davam elətdirsin. Belə də olacaq. Bu ölkə başçının taşdırıqıdır. Buyurun. Bəli. Allah şəhərimizi, onda istəyir ki, bir çıxmadın. Yəni, şəhərimizin yetirməsi bir əcərə başlayır. Bunun gözəl nə olabilir? İnsan üçün yaşamaya ən gözəl şəraitdir. Şəhsən, mən deyərdim ki, bu şəhərin bu gün inkişafa çatmağına bəlkə də sizin də şəxsi hər bir Mingəçevirli bu dəməyi var. Biz sizə təşəkkürümüzü bildiririk. Şəxsən mən elə başa düşürəm ki, Allah qoysa bizim bu problemimiz, Qarabağ problemi həll olunsa, hörmətli prezidentimiz İlham Əliyev ciddi səylərin nəticəsində sülh bağlarından sonra həyatımız daha da yaxşı olacaq. Allah şükür. O çünki şəhərimiz inkişaf edəcək. Buna söz yox. Sırda problemlər var. Sözsüz sırda problemlər var, amma elə bilirəm ki, bu hamısı çürücü şeylərdir. Misal üçün, mən bir şey deyim. Buyurun, buyurun. Gözəl şəhərimiz, bəzən çıxırsınız, görürsən, ne yoldur? Təmizlik barədə bir balaca çirkliyi olsa yaxşı olar. Xara baxırsan, siqara çıxırsın. Bax, bu biraz şəhərimizin tadından salır. Gözdən salıb. Özünü təqdim eləmədir. Birinci bunun dəyişik qeydiyyatı deyək, təklifərinizi yazıram. Bu günahımız yox. Yox, yox, təklifərinizi yazıram. Özünü təqdim eləmədir. Buyurun, özünüzü deyin, ya qeyd olunsun. Kvartam Aksak. Bilirəm. Abdullah. Aksak kalkımızdır. Ünvanınız necədir? İşimizdən bu yaxar gəlir. Harun deyirəm. Şurada şeylər... Yox, inadınız düzgün. Ama haklıdır insanlar, görürsünüz müdürlükler. Onu fikirləşin, layihəçilərə deyin, iş görənlərə, kvadratçı təşkilata deyin. Fikirləşmək lazımdır hər halda. Belə saxlamaq olmaz. Onsuz da küçəklər elini deyil, o da bir yandan tanıyıram.
kurbanı sizin aşı kurbanıdır. Aşı kurbanı yok, ben rehmet Şubat'ta televizyonda heyete almıştım, geçin yanında. Hangi kitabı? Bu Bağlar Mahçıbı dedi, Gülşen Bağlar Mahçıbı. Veri dedi. Yok, orada bu kitabın adı var mı? Yok, bu da Gülşen Bağlar Mahçıbı. Evi yok, Gülşen Bağlar Mahçıbı. Birinci, en birinci. Adalet Mehmet'e teşekkür edeyim ki polisler sağ olsunlar. Evvel onu polise telem oldu, açıyor. Yarım saatten bir gece gündür. Gece. Sırcı oturukta, orada bir oturacak yerimiz var. Her yarım saatten bir deviye geldi. Öyle mi gördü polisyenler? Ya vitrana. Meğrenliğinde de mil var. Anladım, ne demek istedim? 6 yıldır durdurlar burada, çekte işleyenler. Şunu verecek dedim. Beni indi pırvı dedikler, gök gördü. 9'dan demeli, 9'da 15 saatim aşıkımız gelir. Mil de ayağımda kırılıktı. Simamiz kırılıktı da burada. O vaxtı muhalifede koyulan mil ayağımda kırılıktı. Ben geldim, akşam saat 5'den sonra, 15'den gelirler, yokluyorlar. Bırakacak da olsan işler çalışıyor. Ben kontrolcuları adamım. Siz dost emin zeynişsiniz ya. Ben. Yoklayan kimdir? Dost emin zeynin? Yok da neyse dedi, Allah nizam benim var ya. Bilirki ben kalmışlayam, ben hem şey olayım. Allah onu var ya, atasınlar. Ya indi benim teklifiniz nedir? Teklifim o ki, beni kaytarsınlar dışarı. Kardeş gidip gelemiyorum, 45 dakikaya, ona 15 dakika kalmış, ben işe satıram buraya. Bir şey kaytarım. Yok şu, Nizam benim buradadır mı? Vatandaşın teklifine bakın. Hakikaten de haklıdır indi, kontuzyalıdır, hayatında bir varsa. Siz ne istiyorsunuz orada, bir dakika. Baban kim kapını telifler? Dost emin zeyn. Hiç de olmaz. Yemin de eşin koyu rahat işler. Yok, Allah tahtın vermişsin. Ben bir asabı açtım. Başım yerinde olur. Özür dilerim. Ben Kuliyeva Svetlana İslam kızı. Kuliyeva? Svetlana İslam kızı. Ünvanınız necədir? Sağ sahildən gəlmişim. Ünvanınız necədir? Təbriz döngəsi ev nömür 20. Təbriz döngəsi? Ev nömür 20. Ev 20. Buyurun xanım. Mən şəhid qadısıyam birinci. Allah sizin şəhidlərinizə rəhmət eləsin. İkinci də Qarabağ veteran yoldaşıyam. Yoldaşı. Əskər anasıyam. Oğlum Sattar Kəlbətərdə döyüş bölgəsindədir. Allah sağ salama kevər olasın. Uşaq 6 aylığından atasız böyüyüb. İndi 18 yaşı tamam oldu, uşağı əskər qaldılar. Ona da mən uşağa pensiya alırdım. Uşaq indi her dəfə də zəng edir. Pensiya nəyə görə olurdu? Uşaq yetim pulu. Ha, ona görə. Yetim pulu. İndi uşaq her dəfə də zəng edir. Anam, mənə pul dəstə lazımdır. Mən uşağa, valla, heç yerdə işləm. Uşağa pul nəyə lazımdır ki? Dövlətin tam təminatındadır orada. Yo, indi çay olur da. Valla, çay da verirlər. Azərbaycan ordusunda. Her neyse də. Əskərlərimiz tam şəkildə dövlətin. Uşağa pul olmasa da, mən heç bir yerdə işləmirəm. Sizdən çox xahiş edirəm ki, mən işlə təmin edeyim. Müraciətiniz olub mu məşğulluq mərkəzi? Bəli, bəli, adım da orada. Məşğulluq mərkəzi burdadır. Özüm də elə vaxt sorub alın, mən az yatmışam. Buyurun, izahat verin xanıma, necə olmalı bu iş, necə əldə eləməli? Mikrofondan deyin, işinizsin. Xanım deməli, mən birinci zəvvəl görəm xanımı. Qeydiyyatını apararıq məlum. Dost deməyimizə də bizdə növbəli cədvəli var. Növbəli cədvəlinə qeyd eləyərik. Ya indi özel kurumlarda bak iş var. Özel kurumlarda var ama inanmıram hanım. Orada işleyen hanım. Bir dakika işte. Bir dakika eşittiniz. Şehit bazısı. Statuslarını da işte. Sizin ihtisasınız yok da yani. Bahçe müəllimləri. Şimdi özünüzü bilirsiniz. Zaten bahçe. Yok bahçe müəllimləri hanım. Bir dakika bir dakika. Ben deyim. O dün təhsil şöyle sektörü buradadır mı? Bahçe müəllimləri necə işə qəbul ola bilər? Gəlin siz izahat edin. Bir daha icazı verin, böyle icazı versin ben bunu. Akşamınız verin. Məlumat üçün bildirmek istedim ki, tərbiyyəçilərin işe qəbulu, eyni ilə müəllimlərin işe qəbulu kimidir. Elektron qaydada təhsil nazirliyi tərəfindən həyata keçirilir. Müsabiqə yoluyla. İndi xanım neyə məlumat, o ixtisasını işləmək üçün? Vakansiya elan olunanda sənədlərini bizə təqdim edər, portala yerləşdirmək üçün köməkli eləyərik. Şəhid bazısı da eşitdiniz, ona görə xahiş edirəm. İzahatı dəqiq verin, necə, kömək edin, kömək edin, portala necə müraciət eləməlidir, necə, qoy xəbər olsun. Qaldı, başqa işlərlə bağlı, məşğulluqla qeydiyyatınız olsun xanım. Şəhid bazısı üçün qeydiyyata salırsınız, harada iş yeri yararsa təklif edin. Yaxşı olun. Bakın, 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 bakın
Baxdı müəllimi olmasa da ayrı bir xanım, iş olsa da. Məşğulluğa da dedim mən ona görə. Onlar da baxdı müəllimlərində işə qəbul qaydaları seyzahidir. Hörmətli dostum, dəyərli bizim şəhərimizə xoş gəlmisiniz. Mən Şirino Məhəmməd Qədməloğlu, ikinci qrup Qarabağ qazisi. Özüm də yaşayış yerim bu məhəllə. Ünvan necə gedir? Hacıbəyv 48. 48. Buyurun. Əvvəlcədən onu deyim ki, siz İlham Əlim olduqca şəhid alilərinə, Qarabağ qazilərinə çox möhkəm köməkli edirsiniz. Bunu yəni üzə görə demək olmasın. Zaman çoxu görməsə də mən onu bilirəm. Bir qazi kimi maraqlanıram. Bayaqda ayaqlarından məhdudiyyəti bir insan kolesterə siz düşdünüz aşağı. Mən keçirdim oradan. Siz onu qarşıladınız, görüşdünüz. Mən buna görə sizə təşəkkürümü bildirirəm. Kimliyinizə nasib olmayaraq Qarabağ qazilərinə, şəhid ailələrinə vaxt ayırıb onların eşitmək bozu böyük sualdır. Lazımdır və vacibdir. Bəli, vacibdir. Mən bir şeyə görə sizin narahat edəcəm, mən üzr istəyirəm. Buyurun, buyurun. O vaxtı yol istismarı idarəsi Arif Məllim, burada qaraj deyildi. Bu qaraj demək haradasa bir 3 metrə artırdı belə. Dedim ki, Arif Məllim, bir məktəbdə oxumuşuq, bir tatiş olmuşuq. Dedim, yaxşı, mənə dedi ki, icaza ver bu məhlənin bir sahibi kimi, mən qaraj çəkim deyim. Dedim, Arif Məllim, çək, amma bu şərtlə bu durba mənə meşət edir. Gələn gedən məsəl üçün məhlət də bir deyirsən qum olur, qırab olur, nəsə təmir üçün qarajın bu başında deyilib ki onu vəbşə oradan maşın kesmə mümkündür. Mən artıq dərəcədə xahiş edirəm onu dediyim ki mən Arim Məlimə çox ismaş yolladım, Arim Məlim tapamadım, mabillərinə xahiş elədim, o şoförü xalası oğuldu. Dedim biz insanıq bir yerdə böyümüşük, mənə xahiş elədim, mən icazı verdim, qaraj çəkildi belə. Ay qardaş, mən girib çıxamıram. Özümüzü durbanı bir metrə bu tərəfə çəksin. Dedi ki, ha, narahat olma, mən atam Əlifin orada durbası var, gəl, dedim, ki, lazım da olur. Hər şey texnika var mənlə, mənim elə bir gücüm çatmır ki, bura texnika dəvət eləyin, gəlsin, onu qaçsın, çıxarsın burcu. Qaldı ki, qonşuları, qonşularına fərq var ki, nətər çıxarlıq, elə də hamısı da vırılacaq yerinə, bir dənə problem olur ki, mən bura girib çıxamam. Mən Arif Məlimi tapamadım. Yəqin ki, siz nə tərsə onu taparsınız. O neçə ildir buradadır? Demək, bu çoxdandan buradadır. O vaxtı mənim qapım buradan idi. Sonradan bu qaraj tikildi. Bu qaraj sizinkidir? Yox, yox, yox. Bu Bədəlov Vidadinin rəhmətliyini. O vaxtı rəhmətli anamın icazəsi, mən o arada idim. Buradan tikdi. Allah çoxlu xeyir versin, oğlanları var, xeyir işlətsin. Bu problemi yoxdur. Bu tikiləndən sonra bu durba da buradadır. Əvvəlcə bizim məhəlləmiz vəbşə ümumiyyətcə, məhəlləmizin bir tərəfi o padezin ağzı idi, bir tərəfi də düz gedirdi, ora çıxırdı. Sonra dedilər, sökülür, sonra Sovet hökuməti dağıldı, elə bu vəziyyətdə də qaldı. 80-ci ildə bu genə tikildi, siz xatırlayırsınız. Mən yoxdur. Bəlkə də indi sizə müraciət edilməz. Öyrən təyini bir başçı kimi, Qarabağ qazisi kimi istəyir. Mən bunu eşitlik probleminizi gördüm. Kömək eləyin, çeyin. Mən Mənzil Təmirə Bozlaşma İdarəsi. Məsələn, əmin, əgər burada Mənzil İsmail Sahəsinin rəisi bu ərazinin, bu əhali ilə burada neçə tət gedir, görürəm çoxdur. Razılığa gəlmək mümkün olsa, köməkli göstərək yerini dəyişərin, itiraz yoxdur. Razıma gəlmək mümkün olsa. Mən də bilirəm ki, çətindir bir əkdir. Nə qədər rolik var burada. Bu da bu binanın sakinləri. Roliklə problem deyil. Onlar hamısı açılacaq, ortaqılacaq, onlar təzənin bir yerinə tapılacaq. İmkan daxılı köməklik göstərək. İmkan daxılı. Əgər başqa texnika lazım olsa, nə olsa mən kömək edirəm. Yaxşı? Rüstəm Əhməd orkistəsi, getirənlər var. Rüstəm Əhməd orkistəsi, ev? 38. Ev 38. Buyurun xanım. Mən yolda istəyətim var. Mən şübhətiyəm. Avtobusumuz gedişləyir. Bax, burada işləmiş. Nədən şikayətiniz var? Avtobusdan. Avtobusumuz gedişləyir. Neçə saatdir ora gedən? 8 saat. 8-də 9-un 5 dəqiqə işləmişdir. Yox, hansı avtobus işləmişdir? 8 A. Nəqliyyat buradadır mı? O da mən işə çatmadım. Nəqliyyat buradadır mı?
Feride Hanım. Niye gelmiyorsun ev yakın numarası? Hocam adı kim sana firmadır orada? Qeydiyyat aparın. Nəqliyyatla əlaqə saxlayın. Xanım ki, üçtəni dedi. Əgər intervalda dəyişiklik eləmək mümkündürsə marşrutda, qoy təkliflərin, öyrənim seçsinlər. Yaxşı, narahat olun. Bəli, nə avtobus təkliflərin, nə mənim yerimi dəyişmək olar ki, yerimi təkliflə dəyişsin. Uzaq bir yerim. Siz harada işləyirsiniz? Mən şükür gətirəyim, 12 növrəli üstə. İndi... Çünki iki marşrut dəyişirəm, gələmək. Xanım, başa düşdüm mən adam. Mən indi 12 ayrım istə. 12 sadece. Yaşıllaşmadan. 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 Elmadım, teşrife bakın, imkan dahilinde. Alınır o. İmkan dahilinde teşrife bakın. O, o prensipten ben razıyam. Bir de görürsen sağ sahilde yaşayan şehre işe gelir. Şehirde yaşayan sağ sahile gelir. O düzgün değil. Bakın görün, münasip yer varsa karşılığında yaşayın. Hacı Bey, 74. Sakinlerim. Menzil? 29. Atfam ya ne dedi hanım? Yusuf Baba Ayna. Yusuf Baba Ayna. Ayna hanım, buyurun. Bizim şikayetimiz məhlədə storların olmamasıdır. 40 il bundan qabaq düzəldirən, özümüz tərəfindən düzəldirən storlardır. İndi onlar da sökülüb dağılır. Biz sizdən qarşı. Azrev 74'ün qarşısında. Bəli, bəli. Yaxşı. Mənzil İsmail sayəsi, təmir abadlaşma idarəsi və əlim-əlim, Amirov, yansınıza imkan varsa təmir eləmək və ya yenilərinin qoymaq. Mən demişdim, tenderdə nəzərə alın materialı, o ən azı olanlar təmir olmalı ki, insanlar otura bilsinlər. Şəhri əlim-əlim, buradasınız? Oturacaqlar? Orada dəyişməyək. Xanım, deməli biz, əvvəldən mən bildirdim, başlamışıq bütün məhəllələri nümunəvi məhəlləyə çevirmək üçün. Bu ilin planında 5 məhəllə planlaşdırılır. Onun biri Qres yaşayış masivindədir, energetiklər yaşayış masivində, biri sağ sahildədir, üçü şəhərdədir. Nümunəvi məhəllə, artıq tam şəkildə abadlaşdırılır məhəllələr. Amma oturacaqlar və s. ündür. Səhər mənim, reykalarla və s. siz də köməkli göstərin, qoy dəyişdirirsin, otaqlılardan. Özünüz düzəltdiyimiz xanım. İndi yaşıllaşma idarəsindən deyildi, onlar yenilərinin, demirəm, tam şəkildə. Mövcud olanların da təmirində kömək edir. Bu ərazi, yaxşı. Mən çox yaxşı bilirəm ki, ziyalı insanlar yaşayır bu ərazidə, əksəriyyəti. Və açıq deyirəm, daima orada, burada narahatçılıq yaranan kimi əlaqə saxlanılır və təbii ki, problem maksimum şəkildə öz həllini tapır. Ona baxmayaraq, görüşə gəlməkdən məqsədimiz odur ki, bax, daha hansı problemləri görə bilməmişiksə, onu da işidək, dinləyək. Mən burada gördüm, əksəriyyət bu ərazinin sakinləri deyil. Bağ masivindən gəliblər, digər ərazilərdən fərqi yoxdur. Görüşlərimiz açıqdır, sərbəstdir, mikrofon sərbəstdir. Şəhərin istənilən sakini yaxınlaşa bilər, gəlib öz problemini, dərdini burada deyə bilər. Bax, elə məqsədimiz də bundan ibarətdir. Mən burada görüşə gələn hər bir sakinə öz minnətdarlığımı bildirirəm. Öz təkliflərinizi, problemlərinizi dediyinizə görə minnətdaram sizə və özüm də gördüm ki, elə ciddi problemlər qoyulmur əslində. Bunlar hamısı bizim idarə, müəssisə təşkilatlarımızın gündəlik fəaliyyəti ilə bağlı olan problemlərdir. Ona görə hamıya tapşırıram. Kimə burada tapşırıq verildi? Bax, o vətəndaşın özünün iştirakı ilə o problemi həll edirik, həll olunması mümkün deyirsə, izahatı deyirik ki, bax, buna görə bugün mümkün deyil. Vətəndaş qaldırdığı məsələnin, problemin həllini görməlidir və biz, cənab prezidentin dediyi kimi, hər bir məmur vətəndaşın yanında olmalıdır. Vətəndaşın razılığı, məmnunluğu üçün onları narahat edən problemlərin öyrənməlidir, həll eləməlidir. Bax, hər birimizin vəzifəsi budur. Ona görə idarə müəssisə təşkilat rəhbərləri hansı ki tapşırıq verildi, xahiş edirəm, qısa müddətdə bu qaldırılan bütün problemlərin həllinə nail olacaq. Və əlbəttə ki, insanlarımızı nə düşündürür, nə narahat edirsə, dediyim ki, bu bizim işimizdir, bizim fəaliyyətimizdir. Hər birinizə bir daha minnətdarlığımı bildirirəm və sizi əmin etmək istəyirəm ki, mənim üçün doğma olan Mingəçevir şəhərinin sakinlərini narahat edən bütün problemlərin həllinə bütün qüvvəmizlə, gücümüzlə, komandamızla birlikdə çalışacağıq. Məqsədimiz birdir,
Mingəçevirimiz daha gözəl olmalıdır, daha abad olmalıdır, səliqəli səhmanlı olmalıdır. İnsanlarımız rahat yaşamalıdır, rahat istirahat etmək imkanına malik olmalıdır. Çox sağ olun, bununla görüşümüz başa çatdı. Siz de yakın gelin. Bir de kanal göz değil ki vazalda zibir bura kadar. Magama 71. Bir yerde gideceksiniz, bir de kanal bir de. Buradan bir yerde gideceksiniz, şimdi bakılacak ve tezivi temizlenecek. Kanalizasyon, bakırsınız, tezivi. Hanım ona gelirik yavaş yavaş, bayağı dedim. Mingəçevirdə 460 yaşayış binası var, ümumi şəhər üzrə. 464. Onun 164-ünü artıq tam təmir eləmişik. Plastik pəncərələr, qapılar, səliqəli səliqəli. Yox, yox, deyirəm yani ki, gəlirik. Ama mən orada son sözümü dedim ona. Sonuncu binanı tam təmir eləyənə qədər, sonuncu məhəllənə bağlaşdırana qədər, sənə bağlaşdırana qədər bir işləyə deyək, yadınızı sağlayın. Mənim üçün bu doğma şəhərdir. Mən bu sizlərin biriyəm, mən Mingəçeviriyəm. Ona görə də mən bu şəhəri, inanın ki, doğulduğum yerdən də çox istəyirəm. Bu şəhərə bağlıyam, bu şəhərin daha gözəl olması üçün, abad olması üçün nə mümkün deyiləcəyiz, narazı olmaq. Allah razı olsun.